Salam hörmətli izləyicilər. Bugün sizə yeni bir video təqdim edəcəm. Videonun mövzusu pi ədədi ilə bağlı olacaq. Bildiyiniz kimi pi ədədi riyaziyyatda çox məşhur olan bir ədəddir. Pi Yunan əlifbasının 16-cı hərfidir və Yunan dilindəki perimetr sözünün də ilk hərfidir. Pi ədədinin tarixi eramızdan 2000 il əvvələ qədər gedib çıxır. Yəni ümumi şəkildə götürəsi olsaq, Pi-nin hazırki yaşı 4000 ildən də çoxdur. Pi ədədi nəyi ifadə edir? Pi, çevrənin uzunluğunun diametrinə olan nisbətinə bərabərdir. Yəni, çevrənin uzunluğu L, diametri isə D olarsa, Pi bərabərdir L bölünsün D düsturu alınar. Başqa sözlə, diametri 1 metr olan çevrənin uzunluğu Pi metrdir. Pi, irrasional ədəd olduğundan, təxminən bir çox hesablamalarda təxminən 3,14 şəklində götürülür. Əgər bizdən diametri 1 metr olan çevrənin uzunluğunun tam şəkildə nəyə bərabər olduğunu soruşsalar, dəqiq cavab pi olacaq. Pi-nin musiqisi. Hal-hazırda arxa planda dinlədiyiniz musiqi, Piyaninanın dilləri üzərinə 0-dan 9-a qədər rəqəmlərin yazılması, daha sonra da pi-də olan ədədlərin ardıcıl basılması nəticəsində meydana gəlmiş musiqidir. Gördüyünüz kimi pi ədədi təkcə riyaziyyatçıların yox, həm də musiqiçilərin diqqətini çəkmişdir və nəticədə belə gözəl bir musiqi ortaya çıxmışdır. Pi-nin musiqisi. Arxa planda gördüyünüz animasiya isə Pi ədədində ardıcıl düzülmüş rəqəmlərin müxtəlif qaydalarla birləşdirilməsi və birləşdirilmə nəticəsində meydana çıxan xətlərin rəngləndirilməsi nəticəsində ortaya çıxmışdır. Pi günü. Pi o qədər məşhurdur ki, hətta hər ilin 14 mart günü Pi günü olaraq qeyd edilir. Bu isə Pi-nin təxmini qiymətinin 3,14 olması ilə bağlıdır. Yəni, hər 3-cü ayın 14-cü günü bütün dünyada Pi günü olaraq qeyd edilir. Pi-nin rəqəmlərini əzbərləyənlər. Dünyada Pi-nin vergüldən sonrakı rəqəmlərinin əzbərlənməsi ilə bağlı qəribə bir adət də mövcuddur. Belə ki, bir sıra şəxslər Pi-nin vergüldən sonra gələn hissəsini əzbərləməyə çalışırlar. Onlar arasında ən məşhur olanları isə Lu Chao və Akira Haraguchi-dir. Belə ki, Lu Chao Pi-nin 67.890 rəqəmini əzbərləyərək rekordlar kitabına düşmüşdür. Bu qədər rəqəmin əzbərlənməsi 24 saat 4 dəqiqə ərzində baş vermişdir. Yaponiyalı Akira Haraguchi isə 2006-cı ildə Pi-nin 100.000 rəqəmini əzbərləsə də rəsmi şəkildə rekordlar kitabına düşə bilməmişdir. Sağ tərəfdəki animasiyada siz dairənin sahəsinin hesablanması qaydasını sadə formada görə bilərsiniz. Bildiyimiz kimi, sahənin hesablanma düsturu S bərabərdir PR kvadratıdır. Pi-nin məlum olan hissəsi. Əvvəl də qeyd etdiyim kimi, pi ədədi təxminən 4000 yaşındadır. Yəni, uzun illər əvvəl pi haqqında məlumatlar var idi. Ancaq müasir dövrümüzə yaxınlaşdıqca, pi-nin vergüldən sonrakı daha çox rəqəmlərinin düzgün şəkildə hesablanması mümkün olmuşdur. Belə ki, 1949-cu ildə ENIAC bu ilk kompüter hesab olunur.
Pi'nin virgüldən sonrakı 2037 rəqəmini hesablamışdır və bu kompüter həmin hesablamaya 70 saat vaxt sərf etmişdir. Hazırda isə Pi'nin virgüldən sonrakı 13 trilyondan çox rəqəmi hesablanmışdır. 2016-cı ilin məlumatlarına görə 13,3 trilyon. Və beləliklə, bu videonun da sonuna gəlib çatdıq. Videonu hazırladığım tarix 14 mart tarixinə düşür. Yəni, bugün Pi günüdür. Pi gününüz mübarək. Sağ olun, növbəti videolarda görüşmək ümidi ilə.